sənətkarlıq istedad və zəhmətdən çox cəsarət tələb eləyir. Cəsarət tələb eləyir. Bəzən öz cəsarətsizliyimizin ucbatından istedadımızı içimizdə boğub öldürürük. Çünki biz bunun adını utancaqlıq qoyuruq, biz bunun adını kompleks qoyuruq, hər nə qoyuruqsa qoyaq, bunun sonu gəlib cəsarətsizliyə dirənir. Niyə? Mən təzə-təzə şeir yazmağa başlayıram, şeir deyəcəm, güləcəklər mənə. De, qoy gülsünlər, səni o gülüşlər sənətkar eləyəcək. Sən çıx bir dənə səhnədə səhv oyna, qoy gülsünlər, səni o gülüşlər sənətkar eləyəcək. Amma sən o gülüşlərdən qorxub heç kimə heç nə nümayiş eləmədikcə, sənə sənətkarlığı içində özünü öldürəcəksən, özünü boğacaqsan. Gülüş hədəfi ola-ola sən böyüyürsən və sən dahiləşirsən. İnşallah ki, o dahilik pilləkənlərinə addım atmaq bizə də qismət olar.